Burada siyahıda 129 nəfər var. Onlardan 40 nəfər, o cümlədən bütün nidacılar, bloggerlar, jurnalistlər, vicdan məhbusları. Bizim İlham Aliyev kitab oxumur, xəbəri yoxdur. O bilmir, siyasi dustaq kimdir, vicdan məhbusu kimdir. Onun üçün, yəqin indi mən bunu deməliyəm. Heç də lazım deyildi ki, Strasser Parlament Asambleyasında Azərbaycan hökumətin tələbi ilə xüsusi rezolyusiyasını yazsın və yazsınlar siyasi məhbus kimdir. Bu lazım deyildi. Artıq başa düşürəm, 37-ci ildə Azərbaycanda nə baş verir? Çünki bir vaxt sən kitabı oxuyursan, bir qulağa girib, o birisi qulağa çıxır, değil mi? Həmişə belə. İndi isə mən öz gözümlə gördüm ki, bu nə deməkdir? 37-ci il haçan yuxarıdan partiya tərəfindən, hakimiyyət tərəfindən göstəriş verilir və bu göstərişi yerinə yetirir. Bəs sınav. Aldığım hədənin və məruz qaldığım şantajın birbaşa jurnalist fəaliyyətimlə bağlı olduğunu və birbaşa ölkə prezidentinin ailəsinin biznesi ilə bağlı apardığım araşdırmalara cavab olaraq edildiyi qənaətindəyəm. Türkiyə cəmiyyəti üçün çox narahat oldum. Yəni, bugün ancaq düşüncələrim onunla bağlı idi ki, mənli gəldi ki, o təpiklər, yumruqlar Türkiyənin advokatlarına, vətəndaş cəmiyyəti qurumlarına, media qurumlarına vurulur. Ən çox o idi ağırdan, yoxsa fiziki ağırlar gəldi, getdi. Jurnalistləri vətəndaş cəmiyyəti fəallarını tuturdular, bizi tuturdular, saxta uydurma işlərdən, narkotik qadrıqlar cümlərində terörçülüklə atıldılar həbsxanaya. Artıq başlayıblar həbsxanaya qatmaq vətən xainliyinlə. Artıq başlayıblar bizə sağda dövlət sirrini yaymaqla, vergidən yaymaqla bağlı kimi işlərlə təqibə başlayıblar. Hökumət bu təzyiqlərə son versin. O gənclərə olunan işgəncələr hukuk-mühafizə orqanları tərəfindən, yəni məhkəmələr tərəfindən araşdırılsın, prokuratura tərəfindən araşdırılsın. Hə, bizə həbs eləyəcəklər, eləsinlər. Hə, gücləri ona çatır da. Bugünə kimi nə cür mübarizə aparmışıqsa, bundan sonra da elə davam eləyəcək. İhtiyacı məhbuslar var bizlə, tərəfimizdən. Onların hüquqlarının müdafiə edilməsi və hazırlıqlar bağlanması üçün dəyətimizi davam etdirəcəyik. Мы живём в стране, где не работает закон, а преступники в погонах творят преступники. Niyə bizimlə belə rəftar edə bilirlər? Bəlkə ona görə ki, 10 il bundan qabaq Elmarın ağzından güllə ilə vurub susturanda biz ona arxa durmadıq. Bəlkə ona görə ki, Azərbaycanın əzilən insanlarının səsini bütün dünyaya yayan Leyla Yunus ahıl yaşlarında hər gün biraz öldürülür. Biz ona layiqli dəstək verə bilmirik. Bəlkə ona görə ki, Azərbaycan hökumətinin korrupsiyasını cəsarətlə ifşa eləyən Xədicə İsmayıl indi məhbəsdədir. Biz ona layiq olduğu dəstək verə bilmirik. Biz əzilən insanların hamısının yanında olmağı bacara bilmirik. Hamımız bəzən öz növbəmizi gözləyirik. Bəlkə səbəb budur. Bəlkə bizim səfərbər ola bilməməyimizdir səbəb. Əziz həmvətənlərim, bilin, bu ölkədə bugün 100 nəfərə qədər siyasi məhbus var. İntiqam Əliyev də, Anar Məmmədli də, İlqar Məmmədov da, Tofiq Yaqublu da, Seymur Həzi də, Rəsul Cəfərov da, Asif Yusifli də, Bəşir Süleymanlı da, Rauf Mirqədirov da, Arif Yunus da, Rəşadət Axundov da, İlkin Rüstəmzadə də, Ömər Məmmədov da, Rəşad Həsənov da, Hacı Mövsüm Səmədov da, Hacı Talə də, Hacı Əbgül də və onlarla qeyrətli insanlar ona görə bugün həbsdədilər ki, bu ölkənin sərvətlərini rahat davan eləsinlər. Biz bu haqsızlığa dözməməliyik. Biz bu ölkədə köklü dəyişikliyə nail olmalıyıq. Bu köklü dəyişikliyə nail olmaq üçün biz bu ölkədə azad seçicilərə nail olmalıyıq. Məhbuslarımızın zindandan çıxmasına nail olmalıyıq. Hər birimizin hüquqlarımızın özünə qayıtmasına nail olmalıyıq. Özümüzü bu 20 illik sülalə hakimiyyətinin işğalından azad eləməliyik. Mən ümid edirəm ki,
15 Mart'ta başlanmış. Bu proses devamlı olacak. Biz öz azadlığımıza kavuşacağız. Hamımız birlikte o azadlığımıza kavuşana kadar yorulmadan yürüyeceğiz.